mən diş həkimi kimi fəaliyyət göstərirəm. Fikirləşirəm ki, mənim istirahətim, əyləncəm daha yaxşı olduğu halda, ya mən dincəlib gəlib pasientlərə daha keyfiyyətli xidmət göstərə bilərəm. Nəinki, məsəl üçün, axşam 12-yə qədər işləyib, səhər 8-dən gəlib, yorğun-yorğun, keyfiyyətsiz iş görməkdənsə, yaxşı dincəlib, yaxşı dənizdə yoldaşlarla, sağlam istirahətlə dincəlib, gələndən sonra daha keyfiyyətli xidmət təqdim edə bilərəm. Yaqubla mən əvvəldən bir institutda, bir vaxtda universiteti bitirmişik. Emin doktorla bizi həkim olmağımıza baxmayaraq windsurfing birləşdiribdi. Və sonra da məlum olub ki, Emin doktor özü həm motosiklet sürür, Yaqub doktor da sürür. Qışda Şahdağa gedirlər, snowboardla məşğul olurlar. Yəni bu əyləncəli, adrenalinli idman növləri nə maraq ola bilsin, bəlkə bizi birləşdiribdi. Şahdağda və yaxud da başqa bir xizək sürəndə biz fizikanın qanununa əsasən eniş olduğuna görə sürüşürük. Yəni burada artıq o bizi itələyir. Biz heç nə eləməsək də. Ancaq burada dalğanın üstündə düz üfüqi vəziyyətdə biz sürət yığıb gedirik. Küləkdən də enerji alıb hərəkət edən məxluqlar, yəni adətən quşlar olur. Sərhədsiz hara istəsə gedəcək, heç kimdən icazə almayacaq, pasportunu təqdim eləməyəcək və s. və ilaxır. Və düşünürəm ki, sörfdən biz nəyə görə çox həzz alırıq? Küləkdən istifadə edib, enerji çevirib, onu heç nədən sürət yığa bilirik. Yəni, həmin o azadlığı nə ilə gəlir ki, hiss elətdirir bizə? Stomatoloqların işi biraz gərgindir, pasientlə işləyir. Sonra gərginliyi aradan qaldırmaqdan ötürü bir sərin dəniz, adrenalinli külək, adrenalinli idman bəlkə buna görədir. Başqa ixtisasın sahibi də olsaydıq, bu xarakterindən yenə windsurfingə maraq göstərərdik, ya da kitesurfingə, ya da motosiklet sürməyə. Yelkənli qayıq iki hissədən ibarətdir, lövhədən və yelkəndən. Lövhə dediyimiz board nə qədər böyük olursa, təzə başlayanlar üçün o qədər yaxşıdır. Bizim əynimizdə bu wetsuit adlanan o sup geyimi olmasa, temperatur bizə pis təsir edə bilər. Yəni, el arasında sətəlcəm deyirlər, yəni, soyuq olar, hipotermiya, yəni bədən temperaturu düşə bilər, pneumoniya ola bilər, plevrit ola bilər, təcrübəsiz girdiyimiz halda. Mən 4 ildir, demək olar ki, həftədə 2 dəfə yay, qış dənizə gəlirik, gedirik. Yəni, ümid edirəm ki, bundan sonra bizdə o xəstəliklər olmaz, çünki biz hazırlıqlı gəlirik və özümüzü bərk etmişik. Biz danışmışdıq ki, bir-birimizə xilas eləmək üçün bu işarəni versək, artıq bacardığımız eləməliyik, ya zəng, ya hansısa bir başqa tədbir. Mən bu işarəni verəndə düşündüm ki, yəqin indi kiməsə zəng eləyər, nə eləyər? Çünki çox uzaqdır. Elnur sənətini dəyişdi, oldu Fövqəladə Hallar Nazirinin bir əməkdaşı. Bir otelin xilas edicisindən danışmışdım ki, mən suya girərəm, tutaq ki, biraz dərinə gedərəm, gəlib mənə çıxardarsan, belə bir şey. Üstümdə də telefon var idi, su keçirtməyən qabda. Sürəndən sonra ona zəng elədim, dedi ki, biz çıxmışıq. Dedim, necə çıxmışsınız? Müdür dedi ki, çıxın, axşamdır, 7-dir, gedin. Mən də dedim, bəs suda adam qoymuşsan, necə çıxırsan? Dedi də, neyin sən elə, mən evə gedirəm. Fövqəladə hallara zəng elədim. Salam əleyküm, mən filan çimərlikdə, filan yerdə dənizdən 500 metr dərinlikdə batıram. Batıram özü telefondan. Onlar da sual verdi ki, elə. Onlar da sual verdi. Əlimizdə samovar çayı var, gözümüzü qızdırmaq lazım. Dedi ki, əlimizdə telefon necə batırsınız siz? Dedim, valla gəlin, xilas edə bilsəz görərsiniz. Xilas edici oğlan var. Baxır, mənə sevinir, gülür filan. Deyirəm, bəs sən niyə gülürsən, nəyə sevinirsən sən? Deyir, qardaş, biz
çox vaxt gələndə adamları ölü xilas eləyir. Ölü çıxardırıq sudan. Yəni səni canlı çıxartmışıq deyə biz sənlə bərabər biz də sevinirik. Yelkənlərin və lövhələrin qiyməti haradasa təqribən təzəsi 4000 manat olur aşağı-yuxarı və ömrü 1-2 il olur bu yelkənlərin. Çünki günəşin altında, küləyin altında kövrəlirlər. Adətən biz Türkiyədən, ya xaricdən ikinci əl alırıq. 3-4 nəfərlə birlikdə aldığımız üçün o qədər də böyük bir büdcə tələb olunmur.